Hoş gördük, hədəftəsiniz. Bu dünyada müsəlmanlarla 2 ölkə düşmənçilik edir. Biri məcburi, öz mövcudluğunu qoruyub saxlamaq üçün. Digəri isə sadəcə vampir kimi müsəlman qanı içməsə yaşaya bilmir. Bu ölkələrdən biri İsraildir, digəri İranın mollar rejimi. İsrailə başa düşdük. Müsəlman ölkələrdən çox terrorçu qrupların əhatəsində yaşayır və məcburdur ki, özlərini terror hücumlarından qorusunlar. Əslində bu terror hücumlarını da təşkil edən elə İrandır. Həm ası Hizbullahı kim maliyyələndirir? İran. Onlara silah sursatı kim göndərir? İran. Terrorçuları kim təlim keçir? İran. Sebat təlimatçılarını kim Qəzzaya göndərir? Yenə İran. Deməli İsrailin müsəlman adilə terrorçularla düşmənçiliyinin baş ikarı da İrandır. İsrailə həmas, Hizbullah hücum etməsə, minlərlə günahsız insanı qətlə yetirməsə. Onlar durduqları yerdə dəlildirlər qəzaya hücum edib, müsəlman qanı axdırsınlar, təbii ki etməzlər. Deməli, İsrailə buna vadar edən İrandır. İran mollar rejimi bunu kim məqsədlə edə bilər? Ya İsrail rəsmiləri ilə gizli sövdələşməsi var, ya da müsəlman qanına susanış vampirdir. Yarandığı gündən elə bir müsəlman ölkəsi yoxdur ki, orada ara qatıp terrorçu yerləşdirib qan tökməsi. İran Yaxın Şərqdə yerləşən əksər müsəlman ölkələrində öz terrorçu qruplaşmalarını yaradıb qan tökür. O cümlədən Qəzzada da eyni addım atdı. Həm asılı silahlandırıb saldı İsrailin üstünə. Millərlə günahsız insanı öldürtdürdü. Ardınca da İsrail qoşunları girdi Qəzzaya. İndi də minlərlə günahsız Fələstinli qan axır. Həmsə də oturub bunkerlərdə burunları belə qananır. İran da çəkilib kənara ki, mənim bu işdə əlim yoxdur. Əlin yoxdursa, həmsin liderlərini gətirib Tehran'da baş mollayla kim görüşdürürdü? Onlara dəstəyi kim verirdi? Təbii ki, İranın mollar rejimi və bu rejimi qanla qoruyan Sepa. Yaxın şərhdə aranı qatdılar. İsrail və ABŞ bir az hündürdən üstlərinə quşquran kimi çəkildirlər qanlarını. Səsləri də çıxmır. Belə fələsin tərəfi saxlayansınızsa, niyə Qəzzada döyüşmürsünüz? Qəzzə əvəzinə yetim günüdə qalan İrağı bombalayırlar. Pakistana raket atır. Azərbaycanı, Türkiyəyə diş qızıyır. İraq, Pakistan, Türkiyə, Azərbaycan da yahidə dövlətdir. Dəva quşu kimi başınızı quma soxmaqla deyil, sizin hansı yuvanın quşu olduğunuzu bütün dünya bilir. Tək İran vətəndaşları bilmirdi. Artıq onlar da bilir. Ona görə kimin nəyə gücü çatırsa əlini alıb başınıza vurur ki, bəlkə canları qurtara sizlərinizdən. Hamını bezdiribsiniz. Dünyanı da öz vətəndaşlarınızdır. Niyə bu mövzuda danışdım? Mollaların səhər adlı anti Azərbaycan kanalı var. Orda başının içində heç nə olmasa da, üstündə örpək olan bir aparıcı deyir ki, Türkiyə və Azərbaycan olmasa, güvə Hamas İsrailə qalib gələr. Yalanlar əsəb yaratsa da, gəlin qaş gözünü oynadan bu aparıcı xanımın dediklərinə qulaq asaq. Sonra deyirəm deyəciklərimi. İsrail rejiminənin qəze əhalisinə qarşı dəhşətli cinayəti 3 ay yarımdır ki, davam edir. Bu müddətdə 25 minə yaxın mülki əhali qəsbkar rejim tərəfindən şahid edilib. 6000 insanın taleyindən xəbər yoxdur. Yaralıların sayı isə 61 min nəfər ötdü keçir. Qəzdədə 1 milyona yaxın insan həm də aclıq və qıtlıkla üzləşir. İşğalçı rejimə bu cinayətlərində abışı Avropanın əsas ölkələri dəstək verirlər. Beynəlxalq təşkilatlar da həmişə olduğu kimi hadisələrə ikili münasibət bəslədiklərinə görə əlavə günahsız insanları qətli etmək üçün sionistlərin əlini açıq qoyublar. Bu arada müqavimət qüvvələri sionist İsrail rejiminin cinayətlərini durdurmaq üçün öz mübarizələrini dayanmadan davam etdirirlər. Cənub Afrika ölkəsi də Beynəlxalq Həqiqət Mahkəməsinə müraciət edərək, Arasis İsrail rejiminin Qəzzədə soyqırımı törətdiyini bildirib və məhkəmədən bu cinayəti araşdırmasını istəyib. Siyonist rejim Beynəlxalq Amnistiya təşkilatı tərəfindən çoxlandır ki, aparteyd rejimi kimi tanınır və onun yaradıldığı gündən Fələstinlərə və Siyonist olmayanlara qarşı sərt irqiçi siyasət yürütdüyü bu təşkilat tərəfindən qəbul olunur. İrəliçi Siyon rejimin Qəzzə sakinlərinə qarşı cinayətlərinin növbəti mərhələsi başlanarkən İslami Əməkdaşlıq Təşkilatına üzv ölkələrin fövqəladə iclası keçirildi. Həmin iclasda İran İslam Respublikası baş rolluqla bəzi ölkələr Siyon rejimin cinayətlərinin durdurulması üçün ən effektiv və ən uyğun yolu təklif etdilər. Müslüman dövlətlər qəsbkar rejim ilə əlaqələri dayandırsınlar. Müslüman ölkələr Siyonis rejimi enerji və ərzaq tədarükünü dayandırdılar. Çin ölkə rejimin idxalat statistikaları göstərir ki, enerji və ərzaq tədarükü sahəsində Azərbaycan və Türkiyə çox böyük paya malikdirlər. Təəssüflər olsun ki, bu iki müslüman ölkə hələ ki, Qəzzədə müslüman uşaqların qırğın edilməsini dayandıra biləcək addım atmayıblar. Ümumiyyətlə Siyonis rejimin idxalatının 40% Asiya, 40% Avropa və 20% Amerika qitələrinə payına düşür. Qaddar rejiminin cinayətlərini durdurmaq üçün sinəsini siper edən və böyük can fəşanlıq nümayiş etdirərək yorulmadan mübarizə aparan Həmas, Livan Hizbullahı, İraq və Suriya müqavimətli yanaşı Yəmən Ənsarullahı sözgedən idxalatın təxminən 40%-ni kəsməyə nail olub. Bu isə işğal olunmuş ərazilərdə 20% lik inflyasiya ilə nəticələnir. İsxoclə rejimin iqtisadiyyatı milyardlar dollar ziyan görür. Yemen müqaviməti öz məhdud imkanları ilə nümayiş etdirdiyi misilsiz şücaət, fədakarlıq və müsəlman təəssübkeçliyi hesabına cinayətkar rejimi durdurmağa nail olmaq ərəfəsindəyikən Türkiyə və Azərbaycandan qəsbiyə rejimin ərzaq və enerji tədarükünün 35% artırılmasına dair məlumatların yayılması son dərəcə məyusedicidir. Yemen müqaməti ABŞ və Britaniyanın bombaları altında bunu edə bilirsə, müsəlman dünyasının Türkiyə və Azərbaycandan gözləntisi budur ki, heç olmasa qısa müddət üçün neft kranlarını bağlasın, ərzaq tədarükünü dayandırsınlar. Bunu etmək istəmlərsə, heç olmasa Yemen iğidlərinin Babülməndə boğazındakı qəhrəmancasına mübarizəsinə kölgə salmasınlar. Onların nailiyyətlərini heçə endirməsinlər. O müsəlman adından olmasa belə, insanlıq adından son dərəcə vacib görünür. Rasist İsrail rejimi tərəfindən müsəlman qanının axdırılmasında minlərlə uşağın qətli yetirilməsində paya malik olmaq heç bir dövlətə, xüsusən də müsəlman dövlətlərinə əsla başucalıq gətirməz. Talmud təlimatı əsasında yetişdirilən sionist beyini müsəlman qanından fəzz alır. Unutmayaq ki, müsəlman qanına susamış bu vampirlər üçün Fələstinli, İranlı, Türkiyəli, Azərbaycanlı deyilən kateqoriya yoxdur. Bu tərəqə qarası xanım aparızın dediyindən belə anladım ki, guya biz dünyanın ən inkişaf etmiş, ən müasir silahlarla silahlanmış ölkəsinə yardım edirik. Ona görə də İsrail ayqusta qalır. Hamasla vuruşur. Biz yardım etmesək, İsrail guya çökər. Bu mollaların başında ağıl deyilən bir şey var görəsən? Cəneydə yaşayan milyonlarla Azərbaycan-Türkiyə sevdalısının ürəyində şübhə toxumu səpsinlər ki, guya Türkiyə və Azərbaycan Fələstinlərinin ölümündə günahçıdır. Güneyli soydaşlarımız dəqiq bilsin ki, Azərbaycan və Türkiyə İsrailə bu şarlatanların, bu çox bilmişlərin dediyi kimi heç bir ərzaq və hərbi yardım göstərmir. Və şəxsən Azərbaycan belə bir yardım göstərəcək qədər gücə də sahib deyil. Türkiyə isə dünyada yeganə müsəlman ölkəsidir ki, bütün beynəlxalq tribunallarda Qəzzadakı müharibəni durdurmağa çalışır. Fələstin dövlətinin yaradılması uğrunda mübarizə aparır. Bunu dəqiq bilin. İrana gəldikdə isə verilişin əvvəlində dediyim kimi, əgər müsəlman qanına susanmış mollalar olmasaydı, nə Qəzzada, nə İraqda, nə Suriyada, nə Yemende, nə də digər müsəlman ölkələrində nə savaş olardı. Nə də qan tökülürdü. İran mollar rejimi qudurmuş bir məxluqa bənzəyir. Harda müsəlman qanı tökmək lazımdırsa, sahibləri açıp buraxır cəmaatın üstünə. Kimi qapırsa, həmin quduzlaşır və aləm dəyər bir-birinə. Bax, həməsə qəzzaya hüzumu da bu ssenari ilə oldu. İran mollaları həməsi tişlədi və onlar da quduzlaşıb İsrailə saldırdı. Nəticə isə göz qabağında İndi də günahı digər müsəlman ölkələrin boynuna yıxıb daha çox qan tökməyə çalışırlar. Güneyli soydaşlarımız, bilirsiniz, İran mollaları niyə bu cür danışır, bu cür hərəkət edir? Ona görə ki, istəyir bu qanlı savaşlara Türkiyəni də soxsun. Türkiyəni soxarsa, təbii ki, Azərbaycan və Cənayda yaşayan milyonlarla soydaşımız da bu savaşa qoşulacaq. Nəticədə minlərlə Fələstin qanı axdığı kimi Türk müsəlman qanı da axacaq. Türkiyə dəstək verən Günəy Azərbaycanda isə qanlı repressiyalara şat veriləcək. Zaten gündə nə qədər güneylinini həbs edir, işkəncə verir, dara ağacından asır. Bu qanıçan vampirlərin məqsədi budur. Daha dəqiq bunlara sifariş verən ərbablarının planı budur. Yaxın Şərqdə gedən qanlı savaşa nə qədər çox müsəlman dövləti əlavə etsələr, bir o qədər müsəlman qanağıdılacaq. Gözünüzlə gördünüz, həməsi oyuna soxub Fələstinlərin qanını axıtdılar. Husiləri oyuna soxub Yəməni Ərəblərinin qanını içirlər. Hizbullahu oyuna soxub Lüvannı xaraba qoyurlar. Suriyalıları oyuna soxub Dəməşqə viran qoyublar. Ardınca İraqı və Pakistanı oyuna soxmaq istədilər. Amma Pakistan başlarına qapazıq vurub yerlərində otuzdurdu. Anladılar ki, Pakistan Suriya, Lüvan, Yəmən, İraq deyil. Dərhal qorxularından çəkildilər geri. İndi də Türkiyə və Azərbaycanla uğraşırlar. Amma bu oyunlarda keçməyəcək. Azərbaycan 90-cı illərdəki Azərbaycan deyil və özünü qorumağa, diş qoyanların dişini qırmağa gücü çatacaq qədərdir. Ona görə mollalar gedib başqa yerdə oynasalar daha məsləhətli idi. İndi də Tehran mollalar rejiminə quduzlaşdıran sahiblər barədə bir işə gəlmə demək istəyirəm. Bu oğulları Tehran mollaları təkbaşına oynaya bilməzlər. Ona nə gücləri çatar, nə də təpərləri. İlana zəhər verən körəmal var deyib atalar. Mollalara zəhər verənsə elə söydükləri düşmən deyib təbliğ etdikləridir. Amerika Birləşmiş Ştatlarının demokratlardan ibarət hakimiyyəti və Macron Fransastı bunlara zəhər verən körəmal. Bunlar Tehran mollalarını bəsləməsə, təhsiz etməsə kəsis verib istiqamətləndirməsə, bunlar Yaxın Şərqdə bir addım belə ata bilməzlər. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Trampın mətbuatda verdiyi müsahibəsini bir daha diqqətinizə çatdırıram. Tramp demişdi ki, Qasım Süleymanı əməliyyatından sonra, yəni Qasım Süleymanını öldürəndən sonra Tehranın baş mollaları ABŞ rəsmilərinə zəng vurub deyiblər ki, "Bəs biz qisas adı altında İran cəmaatının başının altına yastıq qoymaq üçün Güya sizin İraqdakı hərbi bazaları bombalayacaq, amma bombaları dağa taşa atacaq. Sizlə işimiz yoxdur. Sadəcə siz də bəyanat verin ki, güya Tehran Amerika Birləşmiş Ştatlarının hərbi bazalarına hücum edib. Bax, bunlar bucür ikiyüzlü və yalançı bir rejmdir. Tramp bunların güya qəhrəmanını öldürür. Bunlar da Trampa zənh vururlar ki, əzəb edib öldürübünsən. Amma özünü elə göstər ki, güya bizim qisasımızdan qorxursan. Bu barədə Millət vəkili Hökmat Babaoğlu da Azərbaycan mediasına maraqlı açıqlama verib. Hökmat bəy deyir ki, ABŞ İranın Yaxın Şərqdə öz maraqlarının təmsilçilərindən biri kimi görür. Sitat. Bundan əvvəl ABŞ İranı xalqlar həbsxanası kimi baxır. İran Amerika üçün güc balansı yaradan mühim bir mərkəzdir. Amerika Birləşmiş Ştatları başda olmaqla kollektiv qərb nüvə silahının əldə olunmasının qarşısını almaq istəsə Çox güman ki, bu günə qədər məsələ həllini tapardı. Yaxın şərqdə hər nə qədər İran-İsrail münasibətləri gərgin olsa da, ABŞ İsrailə nəzarət etmək imkanlarını əldən verməmək üçün İranı İsrailə qarşı güc balansı vasitələrindən biri kimi görür. Statın sonu. Millət vəkilinin fikrincə, ABŞ və İran publikaya açıq olmayan diplomatiyada bir-birlərinə çox yaxşı münasibət bəsləyirlər. Stat. Məsələn, Yaxın Şərqdə ilk tarixi fürsət yaranmışdı ki, Ərəb dünyası, Türkiyə və İsrail arasında münasibətlər yaxşılaşsın və bu bölgənin intibahı başlasın. Belə bir tarixi məqamı yenə ABŞ İran əməkdaşlığı pozdu. Çünki Məs İranın nəzarətində Həmas İsrailə qarşı müharibəni başlattı. Yaxın Şərqin alovlanması, Qəzzada baş verən hadisələr İbrahim planının altüst edilməsidir. Ərəb ölkələrində Böyük İbrahim planı hazırlanırdı. Bu plan ərəblərin və İsrail oğullarının İbrahimdən əvvəlki dövrə qayıtmasını nəzərdə tuturdu. Yaxın Şərq tarixdən gələn düşmənçilik ənənəsindən xilas olmaq yolundaydı. İbrahim hər iki xalqı birləşdirən vahid atadır. Ancaq Əbeşe və İranın birgə səyləri ilə bu plan məhf edildi. İran və Əbeşe çox ciddi və gizli müttəfiqlər. Bu baxımdan Amerika Birləşmiş Ştatları İranın dağılmasına izin verməz. Statın sonu. Eşittiniz nə dedi millət vəkili? Əslində Qasım Süleyman da elə ABŞ-in bir nömrəli adamı idi. Məs onun köməyi ilə İraq, Əfqanistan və Suriya qan çanağına döndü. Məs onun yaratdığı terror təşkilatlarının bu ölkələrdə yaratdığı vəziyyətə görə ABŞ və müttəfiqləri İraqı, Suriyanı, Əfqanistanı yerlə yeyəsən etdi. Məs Tehran mollalarının və onların qəhrəmanı Qasım Süleymanın xeyir duası ilə bu ölkələrdə milyonlarla müsəlman qətləyə yetirildi. Bu qətəmlər sakitləşən kimi sahibləri növbətə əmr veriblər. Bu dəfə sifariş Fransadan gəldi ki, Azərbaycanın üstünə düşün. Görün orada aranı necə qata bilərsiniz? Tehran da Sepağın əskərlərini yığdı Azərbaycanla sərhəddə başladılar bizə hərbə zorba gəlməyə. Amma Azərbaycan nə Suriyadır, nə İraq, nə də Əfqanistan. Tehranın ağzının cavabı verildi. Gördülər alınmır. İstiqaməti dəyişdilər yenə bədbəxt tərəflərin üstünə. Həmas Qəzza növbəti hədəf oldu. Və bu dəfə növbəti qan çağınığını yarada bildilər. Bu qaşb göz oyundan xanım aparıcı isə deyir ki, Azərbaycan və Türkiyə olmasaydı İsrail Həmasla savaşdı olmazdı. Utanmasan oynamağa nə var? Bu qədər. Mən ayrılan vaxt sona çatdı. Sağ olun. İmkan olsa görüşərik.